Dostlar, bilirsiniz, insana müəyyən məqamda müəyyən şeylər var, çox pis təsir eləyir. Mən bura bu qardaşımın Təklə kəndinə, bu ağır durumda olan xəstə qardaşımın ziyarətinə gələndə mən yol üstü bir cavan oğlanı gördüm. Gördüm axsiya-axsiya yolun kənarı ilə gedir və diqqətimi cəlb elədi. Saxladım maşını, düşdüm ondan həmsöhbət oldum. Mirzəyev Səfər, nəzərinizə çatdırım ki, Səfər atanın, ananın tək oğlan övladıdır. Tək oğlan övladı. Atası özü də birinci Qarabağ müharibəsi iştirakçısı olub, qazidir, yaralı olub o vaxt, veterandır. Bunun oğlu da Allah saxlasın, gözəl göyçək oğlandı. Səfər də xəsarət alıb. Erməni snayperinə tuş gəlib. Ayağından iki yerdən güllə yarası alıb. Mən indi Səfəri sizə təqdim eləyəcəm. Adamın həqiqətən də ürəyi ağrıyır. Bu cür oğlanlarımıza, bu cür balalarımıza qarşı biganə yanaşmaq olmaz. Səfər bayaqdan mənə deyir ki, belə olmağıma baxma. Cənab Prezidentimiz, Ali Baş Komandanımız bu gün əmr versə, mən bu vəziyyətdə yenə gedib xidmət eləməsəm, kişi döyürəm. Yəni bunun kişi yana danışığına bax. Mən belə qardaşlarımızla fəxr eləyirəm. Belə qardaşımı mən alnımdan öpürəm. Belə balalarımızı Allah qorusun. Yəni mən ən azından vəzifədə oturub vicdanı olanlarımız da var. Vəzifədə oturub vicdanı olmayanlarımız da var. Mən üzümü tuturam buradan vicdanlı insanlarımıza. Nə olar bu cür insanlarımızı, bu cür oğullarımızı, bu cür balalarımızı ziyarət edib, onların qayğısına qalsaq, onların problemini həll eləsək, nə olar ki? Bu günləri biz şəhidlərimizin anım günü qeyd eləyirik. Bax, bu da bizim ola bilərdi şəhid olsun, o məqama yüksəlsin. Allah qoruyub, saxlayıb da bunu. Mən də təqdim eləyəcəm sizə, yəni vicdanı olan insan varsa, vəzifəlilər deyirəm mən. Bunun qayğısına qalsınlar. Ailənin tək oğlan övladıdır. Yəni şikəst olub qalıb belə. Bax, görürsüz. Bax. Səfər, danış qardaş. Əzizim, danış. Mən Mirzəyev Səfər, Oktay oğlu, Cəlilabad rayonu Təklə kəndində anadan olmuşam və hərbiyə çağırış müddətində getmişəm hərbi xidmətə. Yəni sən hərbi xidmətdə olanda müharibə başlamışdı Bəli, mən artıq. hərbi xidmətdə olanda müharibə başlandı və hərbi xidmətdə olduğum müddətcə 052 sayılı hərbi xidmət 052-nin hərbi hissədə xidmət eləmişəm. Rahat danış, rahat, sıxılma, rahat danış. İndi Özüm də ailənin tək oğluyam. Atam da Birinci Qarabağ müharibəsinin qazisidir. Atam da yəni şikəstli işləyə bilmir. Yəni bir dənə övladları mən idim. Mən onları atam, anamı saxlayırdım və mən də belə oldum. Qıçım yəni işləmir, işsizliyə. İş, mənə iş olmaz heç cürə. Yəni mənə bir köməklik eləyin ki, sağalın ki, heç bir şey istəmirəm. Puldu, ondan başqa-başqa şeylərdə heç bir şey istəmirəm. Sadəcə mənim sağlamlığı yerinə qaytarın. Sənə indiyə qədər kimsə maraqlanıb Heç kim səninlə? indiyə qədər heç bir kəs gəlib soruşmayıb ki, balam siz nə yenirsiz, nə yeyirsiz, nə ilə dolanırsız? Və yaxud sizə gəlib kimsə soruşub, nətər olubsuz? Heç kim heç nə maraqlanmayıb. Elə özümüz öz başımızın çarəsinə baxırıq, bizir bitər. Atam özü də xəstədir. Mən də istəyirəm ki, mənim sağlamım yerinə qayıtsın. Mən də valideynlərimə bir köməklik eləyim. Mən də onları saxlayım. Mən olmasam onları kim saxlayacaq? Yəni, gedirik bir taksiyə deyirik, mənə apar, o da pul istəyir. Xəstəxanalara gedirik, pul alırlar. Heç kim də demir ki, balam, siz nə yenirsiniz, nə içirsiniz, nə qayırsınız? Səfər, Bəli. sən hərbi xidmətdən nə vaxt gəlibsən yaralanandan sonra? Hərbi xidmətdən ayın 21-i təxris olmuşam. Hansı ayın? Keçən ayın 21-i. Keçən ayın 21-i. Yəni sən yaralanıb evə gələndən bugünkü günə qədər hər hansısa bir vəzifəli şəxs, istəyir kənd icra nümayəndəsi, Heç. Bələdiyyəsi, rayondan, hansısa, hardansa kimsə səninlə maraqlanıb? Heç kim maraqlanmayıb, heç kim gəlib soruşmayıb ki, siz nə yenirsiniz, nə içirsiniz, nə yeyirsiniz? Balam, burada axı qazi var. Bunlar görən necə dolanır. Bunlara nədənsə ehtiyacı var. Heç kim gəlin maraqlanmayıb. Bax elə mən bu məqamda, bu yerdə nəzərinizə bir şey çatdırım ki, biz bu günləri bu cür qazilərimizi unuduruqsa, yaddan çıxardırıqsa, biz insan deyilik, biz vətəndaş deyilik. Həqiqətən də. Mən artıq söz tapmıram deməyə. Mənim sözüm yoxdur artıq deməyə. Hər şeyi özünüz gördünüz. Hər şeyi bıraxıram. Vicdanınızla sizi bırakıram baş başa.